Xankəndi Azərbaycan ərazisidir. Müvəqqəti bir dövr üçün ora boz ərazi idi, boz zona idi. Biz o məsələləri həll etmişik. İndi orada sülh gələcək, əminamallıq gələcək, inkişaf gələcək və orada gözəl bir yaşıllığa, bir inkişaf ərazisinə çevriləcəkdir. Orada bu separatçı, terrorçu törtöküntüsünə aid heç bir şey qala bilməz. Bu günləri bizim milli qəhrəman Albert Agarunovun ruhu şaddır ki, onun vurduğu tankı biz o Şuşanın, bəli, o girəcəkdə o yoldan götürdük, söktük. Bugün o terrorçuların şəkilləri sökülür. Onlara aid nə varsa Xankəndindən, eləcə də Azərbaycan tarixindən, ümumiyyətlə tarixdən silinəcəkdir. Bu ermənilərə dərs olmalıdır.